Show me Azərbaycan layihəsi çərçivəsində Azərbaycanda olan xarici bloqerlər Ağdam şəhərinə səfər ediblər. Onlar Erməni terrorundan nəsibini almış mədəniyyət nümunələrimizlə yaxından tanış olmuş, işğaldan öncəki və sonrakı Ağdamın taleyi haqqında məlumat əldə etmişlər. Layihənin məqsədi azad edilmiş ərazilərimizdə ümumi vəziyyəti, Ermənistan tərəfindən törədilmiş kütləvi dağıntıları, insanlığa və mədəniyyət nümunələrimizə qarşı törədilmiş cinayətləri dünya ictimaiyyətinə beynəlxalq səviyyədə çatdırmaqdan ibarətdir. Layihə çərçivəsində bloqerlər Ağdamın Cümə məscidini, imarət kompleksini, Qaraqaxanların türbələrini və Xanqızı Natavanın qəbrini ziyarət ediblər. Ermənlilərin qəbristanlıqda törətdiyi vəhşiliyi öz gözləri ilə müşahidə ediblər. Səfər zamanı Ağdam sakini Fəxrəddin Hacibəyli bir vaxtlar çalışdığı Ağdam dram teatrının dağıntıları qarşısında xarici qonaqlar üçün tarda musiqi ifa edib. Xatırladaq ki, Show me Azerbaijan layihəsində Şimali Amerika və Avrasiya daxil olmaqla 8 ölkədən 12 sosial media fenomeni iştirak ediblər. Reyhanə Cəsarətqızı, Ramin Bəhman, Ağdam TV